Good afternoon, everybody. Pentagon'un hərbi hava qüvvələrinin brigada generalı Patrick Rader bildirib ki, Washington noyabrda Rusiya və İran arasında taktiki ballistik raketlərin tədarükünə dair razılaşmaya dair Ukrayna hökumətinin məlumatlarını təsdiq edə bilmir. Bu barədə Gala News xəbər verir. Mən bu məlumatı təsdiqləyə bilmərəm. Düşünürəm ki, bunu daha əvvəl artıq demişəm. Patrick Rader belə bildirib. Onun sözlərinə görə departamentdə Tehranın Ukraynada istifadə üçün Moskvaya ballistik raketlərin verilməsini təsdiqləyən heç bir sənəd yoxdur. Eyni zamanda Pentagonun sözcüsü Rusiyanın öz arsenalında çatışmadığı səbəbindən bu raketləri əldə etməyə çalışa biləcəyini istisna eləməyib. O, ABŞ-ın vəziyyəti yaxından izləməyə davam edəcəyinə söz verib. Bundan əvvəl İranın Xarici İşlər Naziri Hüseyn Əmr Abadullahiyan İran raketlərinin Rusiyaya verilməsi ilə bağlı bəyanatı təksib eləyib. Bu barədə Ağ Evin Milli Təhlükəsizlik Şurasının Strateji Kommunikasiyalar üzrə koordinatoru John Kirby bildirib.